Hürmetli küzetuvçular, Bagat Hafta Soda kanalını abunəçiləri, bugün 17 avqust 2024-cü sodamız növbətdəki avtomat korobki 2024-cü ildə işləb çıxarılan Kobalt avtomobil oldu. Avtomobilimizde Bagat Kiropa ağamıza verdik. Naxt pula 162 milyon son pul oldu. Erkin ağa dəyin. Təbrikliyimiz ağa. Yaxşı günlərə, toylara buyursun minin həzəti. Siləyəm, rəhmət şimdə etmiş şəraiti yarab biraz olanlarınız için. Zərəmizdən aydı, xayrını götürüb aydıyla. Ey ilahim, Allah xalasa. Sizlərin işləyin zamanı ettiləmə. Bir gəlikdə. Rahman. Maladeyiz Erkin ağa. Sizəm. Yaxşı günlərinizə, toylarınıza buyursun. Dostlar, güzel şəhərdəki satqan maşınımız. 2024-cü ildə işləb çıxarılan Kobalt avtomobili. 3000 km türkdür. Maşınımıza birinci nömer, metan, təyyar. Yəngi, paçka nərsəni Bagat Kirova verdik. Naxt pula 162 milyon sapılıb oldu. Bagat avtosoda da əzdirib daşlar. Şimdi kiraylı senalarda satışa devam kula verəmiz. Fakat dostlar birgə bulub. Dokumentlarını... Satılada 10 maşın alırsan bir emanet tavsiye etmemiz. Gap yok abi. Ekkesinizde satış veriş kanatımız var. Geliştirsek naxt pula esasında xerit kirib alalımız. Kütük alalımız gəlir əslər. Rəhmət. Like basıp abone olmayı unutmayınız. Zor.